Baxın ay Azərbaycan xalqı, Ləsvar rayonunun Bəydli kəndində şəhid qəbri tapdalanır, bayrağı cırılıb tökülür yerə, şəhidin qəbri dağıdılır. 6 gün ərzində heç bir dövlət orqanlarının heç biri bu işlə maraqlanmır. İndi əhali, kənd əhalisi yığılıb icra hakimiyyətinin qarşısına. Etiraz edirlər ki, tapılsın. Kimdirsə, hansı şərəfsizdirsə tapılsın, üzə çıxsın. Amma heç bir dövlət qurumu bu işlə maraqlanmır. Biləsuvar rayonunda şəhid məzarı təhqir olunub. Bu haqda şəhidin qardaşı Sahib Məmmədov Kanal 13-ə məlumat verib. Onun sözlərinə görə Azərbaycanın ərazi bütövlüyü uğrunda canını qurban etmiş qardaşı Məmmədov Mahirin qəbrinin üstündə olan Azərbaycan bayrağı götürülərək qəbri təhqir olunub. Buyurun, danışın. Mən Məmmədov Sahib Nizamoğlu, şəhid Mahir Nizamoğlunun doğma qardaşıyam. Biz ayın 21-i günü qardaşımızın məzarını ziyarət eləməyə gələndə gəlib qardaşımızın məzarının üzərində və baş daşının üzərində asılmış üç rəngli bayrağımızın uğurlanmasını, qəbrin təhqir eləməsini şahid olmuşuq. Bununla bağlı hüquq mühafizə orqanlarına şikayətimizi vermişik, prokurorluğa şikayətimizi vermişik, icra başçısına dəfələrlə bu haqda şikayət eləmişik. Bunun hələ bir nəticə yoxdur. Yəni bir hardasa bir həftə olacaq, hələ bir nəticə yoxdur. Mən bir şəhid qardaş kimi belə qərara gəldim ki, mən müraciət edeyim prezidentimizə, Daxili İşlər Nazirinə, Baş Prokurorluğa çox xahiş eləyirəm. Gəl bu barədə, bizim bu şəhid barədə, yəni bu bayraq, bu şəhid bizim hamımızındır. Azərbaycanındır. Hamımızın namusu, qeyrətidir bu bayraq. Bugün şəhid məzarının üstündə bayrağı təhqir eləyən... Və yaxud şəhid məzarını təhqir eləyən insan. Bəli. Bu bütün vətənə xəyanət deməkdir. Bir şey yoxdur. Çox xahiş eləm prezidentimizdən, prokurorluqdan. Bu hadisə ilə bağlı yaxından maraqlansınlar və öz tapşırıqlarını versinlər lazım olan orqanlara.